Eh, ölüm nə bilir, buradayam hələ. Qaçıb gizlənməkdən çox yorulmuşam. Ölümü öldürəm mən bu həvəslə. Yaxşılar ölməsin, ölüm gəlməsin. Axtaraq yalandan bir-birimizi, üz-üzə gəlməyək heç bir məkanda. Beləcə aldadaq bir-birimizi, gözlər toqquşmasın heç vaxt həyatda. Bilirəm, günəşli günün birində, yapışıb yaxamdan hesab sorarsan, dirəyib bir küncə divar dibinə, məni qaytarmaq üçün hey çalışarsan. Səni düşünəndə nə yalan deyim? Bədənim ürpərir, yaşamım solur, içimdə bir qorxu kimə nə deyim? Yaşamaq haqdırsa, ölüm bax budur.